Qüvvət elmdədir başqa cür. Heç kəs, heç kəsə üstünlük eləyə bilməz. İnci tək sözlər seç, az danış, az din, qoy az sözlərinlə dünya bəzənsin. Bəli, biz bugün dünyaya səs salan, zamana sığınan, təkcə Azərbaycanın deyil, şərqin və dünyanın dahi şairi Nizami Gəncəvdən danışacaq. 1141-ci ildə Gəncə Laləsində dünya poeziyasının əbədiyyət günəşi doğdu. Bu, Nizami Gəncəvidir. Nizami Gəncəvinin əsl adı İlyas, təxəllüsü Nizami, böyük boya başa çatdığı yerə görə isə Gəncəv adı ilə tanınmışdır. Nizami təhsilini Gəncə mədrəsələrində almış, daha sonraya yaxın şərq xalqların ədəbiyyatlarını yaxından öyrənməyə çalışmışdır. Türk dilindən başqa ərəb və fars dillərini mükəmməl bilən şairi, Yunan dili ilə də tanış olduğu, həmçinin qədim Yunan tarix və fəlsəfəsini, astronomiyyəti və həndəsə ilimlərini yaxşı mənimsədiyi əsərlərində aydın görünür. Bütün ömrü boyu Gəncədə yaşayaraq halal zəhməti ilə dolanmışdır. Afaq adlı xanımla ailə qurmuş və Məhəmməd adlı oğlu dünyaya gəlmişdir. 1209-cu ildə isə Gəncədə vəfat etmişdir. Nizami söz incisi mədəninin etibarlı xəzinədarıdır. Onun xəmsəsi öz məzmun və mənasına görə dünya ədəbiyyatına tamamilə yeni bir poetik səs, nəfəs gətirmişdir. Nizaminin 5 poeması xəmsə adı altında birləşdirilmiş və bu adla da yaxın bir orta şərq xalqların ədəbiyyatlarında məşhur olmuşdur. Xəmsəyə daxil olan Sirlər Xəzinəsi, Xosrov və Şirin, Leyli və Məzun, Yeddi Gözəl və İskəndərnamə əsəri Nizami Gəncəvinin bütün dünyada tanınmasının bariz nümunəsidir. Dünyanın bütün xalqları, söz sənət dahiləri, əsrlər boyu Nizami möcüzəsini etiraf etmiş və Nizami zirvəsinin qarşısında səs etmişlər. Bu bütün dünyanın əbədiyyət günəşidir.